Ermənistan hökuməti Vardenis Ağdərə yolundan istifadə etmək üçün Azərbaycanla danışıqlar aparır. Azsabah.com Modernaza istinadən xəbər verir ki, danışıqlar Moskvanın vasitəçiliyi ilə həyata keçirilir. Yolun böyük hissəsinin Azərbaycanın nəzarətinə qayıtmasından sonra rəsmi İrəvan yoldan müəyyən qrafik üzrə istifadə etmək icazəsi istəyib. Bundan əvvəl keçmiş Ağdərə rayonunun Drambon kəndinin sakinləri Rusiyalı sülh məramlılardan Ermənistana gedib gəlmək üçün həmin yoldan istifadə etmək istədiklərini bildirmişdilər.